Sponsorlar: Ağaf Parkı Yaşayış Kompleksi ve Evrahome Tikinti Materyalları Bazarı. Bu da bizim Doğma Bakıdan 450 km aralığında yerleşen gözəl diyarımız Tovuz. Qonaqpərvər əhalisi, dadlı mətbəxi və 5 ulduzlu ayan palası ilə məşhur olan bir rayon. Qəhrəmanlarımız Şəmi və Şöşü ərinməyib burada gəlib çıxdılar. Maddiyyat düşünmədən hər zaman kimsəsizlərə və kasıblara kömək edən sevimli qohumlar görün bu dəfə hansı qazanç üsulu seçdilər. Heç o studiyaya gəlməsin. Heç o uşaqla görüşməsin. O bizim qardaşımız. Damarlarından axan qanı daşıyırsa, o bizimdir, bizim bir parçamızdır deyib bu studiyaya gəldi. Alqışlarla Həqiqət xanımı dəvət edirəm. Ay, xoş gəldin, ay, bizi yapıcıya qoydu. Sənin bibindir. Deyimdəki acı amansız yalnız. Ay, xoş gəldin, bizi yapıcıya qoydu. Ay, yazıq da yapacağım. Amma bibisi deyir ki, Georginin bibisi deyir ki, o mənə şəkil göndərmişdi ki, Georgi doğulub. Adınız nədir? Hardan gəlmisiniz, kim axtarırsınız? Mənim adı Maria. Ya iz Moskvı priyexala, Moskvadan gəlmişəm. Ərim axtarıram. Mənim adım Maria. Ay, gəl, sən pul var, Sizlərində kömək etmək üçün nə qədər pul verirəm? Ərim iti var. Mən ərimə tapmaq üçün sizə nə qədər pul istəsəniz verərəm. Vay, deyin görür, mənə deyəsən pullu iş var, hə? Mənim əri adı Mamidik. Mən Mamidiki axtarırır. Axırıncı dəfə Mamidik gələndə gecə saxat 3-dür. Balkonda sigaret çəkdi. Sonra gəlmədi. Onun sigaretinin külünü saxlayır. İndi xalq hazırda mənə dedilər, 9-da yaşayır. Ay, arvadın ərini tapsam, arvaddan çalan pul alacağım, ha ki? Amma axtarışını biz, sən axtarırsınız, bir ilkdə aparıb, növbət görüşədək, Allah amanın. Ay, bu arvadda bir dənə ər tapın ki, gəl görəsən. O bir kişi tapaq, evləndirək, pulu dalaq qoyaq cibimizə. Alo, strafdi. Eta Maria? Hə, salam aleyküm Maria xanım. Yavaşamuş naşol. Da. Da. Это, давайте встретимся в Товузе. Вы знаете, где Товуз? Нет? О, хоть когда мы скажете, она вам эту дорогу покажет. Ну да. Нет? Ай, все, да. Да. Ну хорошо. И давай, салам. Я сейчас уже, сейчас выхожу уже. А, сейчас выхожу, вы тоже выходите, давайте. Ты там, поцелуй, давай. Ай, салам, мэлэчу. Ай, Шами. Ай, мышталок, мувер, шат хабарым ва. Ты давай, чёршай. Сану мэсэлэлэр? Хацмаз? Хэ, яхш, яхш. Ты давай, сану территория, мам бутер. Ты давай. Сап, давай. Здравствуйте. Меня зовут Шошу. Меня имя Мария. А, лапчо. Фамилия нету? Фамилия просто. Просто что-то? Фамилия просто, да? А, фамилия просто. Шошу нарыны тапмышам. Неже лазымды? Денгиз ад вересен. А, не кадар истесен, чок пул веререм. Ай, сау. Меня эри тап. Эсас мәселемиз дейл оду. Инди ти должен беле, что то нам дать, что мы твой муж машли, да? Хорошо, хорошо. Эринин нейсе варса, хорошо. Вер гелсин. Не билим, гер онун майкасы мы. Бу не, да?
Muju axırıncı dəfə hamamda çimdi, dırnaqları saxlayır. Az, buna da dırnağını yiyirəm. Dırnaqla adam taparlar. Qoy başqa gör nə var orada. Maykadan, turçikdən, naskıdan zatdan. Gör nə varsa ver gəlsin. Platoçik, platoçik. Ha, bu fırtılıqlı dəsmalın var. Kimi tapmaq olar? Kimi şişdi mənə? Sən pul zad verəsən da yəni. Tapın. Çoxlu, çoxlu pul verəcəm. Ay, sağ ol. Gəl, gəl, gəl. Oturlan maşına. Muş, o trambot tizdir. Tizdir panajdi. Ya paydu yuva, ato yesli. Nətər deyim mən ona. Yes, ya yes, qısqacu, ürək lopnut. Şoşu, umalayu. Naydi mayvı muş. Az qalxma tapacam. Sənə çoxlu pul verəcəm. Kilonuz, vot, öldü, var döndü, yox, nətərdir. Umeret, yes, pavarot, neto. Yat, boy, muş, naydu. Ay, Allah, səni çağır. Tini varlıysa, didi minut, padaj dizdir, yayımı. Xaraşo, xaraşo, ya padajdu. Yəni, bu nə zibil rəbsizdir ya? Bu nədir? Des, karuset. Zamat başın gətirir, raket gətirir, işləyir. Günə 10 min al ver, əzəmət azından ol. Bir nə... Ay, cabra! Ay, uşaq! Bomba raket var! Ona söz nə deyirsən? Nədir? Bu nə gündə? Bu nə gündə? Ay, çıx para! Ay, çıx! Çıx para! Ay, əzəmət! Fırlanacaqsan! Fırlanacaqsan! Hə yox, hə yox, hə yox, hə yox! Ha. Eşidirsən? Rusiyadan bir dənə varlı arvad var, ərini axtarır Tovuzda. Hə? Yalandan demişəm ki, tapmışam, xeyir iş var, pul var. Mən nə ya? Hə, bir dəqiqə deyəm, başa salacağım. Hə. Özünü yandırmırsan. Hə. Güya sən Mametsən. Hə? Eşidirsən, Xoşqədən verilişən bir arvad gəlmişdi. Hə? Ərini axtarır Tovuzda. Hə, dedi pul verəcəm. Nə qədər pul var orada? Hardan deyə arvadın pulu? Mən baş benim. Ay, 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 Abramovicin nənxası olub. Pul. Eşidirsən? Gəl, ay, gəl, gəl, eşidirsən, yalandan denən ki, güya sən, Mametsən, mən də arvadı... Can! Adı nədir, adı nədir? Poteta Mamet. Adı nədir, adı nədir? Maria, Maria. Maria, haradasan, ha? Tün hər yeri sən axtarmışam. Haradasan? Tovza kimi gəlib çıxmışam, ha? O sən axtar, özünü yandırma. Maria, sana qurban olur, Maria. Dikdir, Mamet. Maria, şoşu, bu Mamet'dir. Similən aşol. Ay, dur, ayaqa başqa şey dinin, yandırma özünü. Maria, pomniş, minafon Mamet, al. Ya bazar targaval göyərti satırdım. Gəldin ki Petruşka neçədi dedim ağzını daşığın bil ona söz. Yadında ol. Patricin səsdə boy. Yox, yox. Diskoteka. Rükiver, rükiver. Alo, sən Mamet yox. Sən Mamet yox. Bax Mamet nətər olur. Mamet bığa bax. Bax, şilapaya bax. Eta Mamet. Mənə yaxşı Mamet tapasın. Maria, tip asılı şey minə. Eta desis net prosol Mamet pameni alsa da Mamet masqa. Ay Mamet qozalır da Mamet də adamdır. Eta Mamet davay, qucaqlaşın. Mamet. Bu Mamet yox. Tip olmuş. Hər səhər iti çıxardırdın, gəzirdik, parkda görüşürdük. Şoş, bizdə it yoxdur. Mama, mən, ikimiz. Hadi mama da iti çıxar, mamanı gəzdirməyə çıxardırdın sən. Küş danışma. Ay, Maria, izvini te, pajalüstə. O, on, eta, nimnoşka qocalib, başı xarab olub. Eta, Mamet, prosta nimnoşka stali, da stali. Da, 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 mama, bıqza da qarıb. Özüm, ay, nətən net, şampuan, şakalat alıb sizə gəlir. Mamet şampuan almırdı. Mən şakalat istəmiş. Maria, sənə qurban olum. Mən səni bilsən nə qədər vaxt... Ya, o mən axtar, Əziyyətdə çəkmişsən sən. Maria! Eta, eta da, Mamet, nimnoşka pastarista. O, etimi, on eta, nimnoşka nipanimay. Da, da. Ti, eta tvoymuş. Ti, abinemi, davay, mehriban dana. Net, net, şoşu. Eta ni Mamet. Eta ni Mamet? Eta ni Mamet. Nətər ni Mamet? Eta ni Mamet. Nikamu ni qavay. Ay, arvat, arvat. Alo, haycan. Nədi? Şoşu. Nədi? Ni Mamet. Nə gəlsən parka? Eta ni Mamet. Az karusel dolu da ağzına kimi fırlanmak vaxtıdır, kişilenmez. Gel demek ki. Ara gel seni. Buradasın. Yok. Al, söz, söz, götür bunda. Arvat gelir, arvat gelir buraya, sonra sonra gelir. Götür bunda rahat ol. Gel, gel, gel. Senden hayır gelmeyi be. Ayşe, ha? Bu pişiyi tapamıyorum sen. Ne? O balada pişi yok mu tapamıyorum. Ha? Ben tüpa gelen pişiyle başlıyorsun. Ha, bu pişiyi değil mi? Ha, kurban olabilirsin. Ben bu vaziyette
Nədir Samirin da? Allahın başımı gətirsin. Sənə aparsam Evrohomda işlətsəm. Çörəyi qazanacaqsan ki, heç acından ölürəm. Taqətim yoxdur da. 200 manat pul mən gəyim, abid edeyim də mən. Evrohomda nə acından ölürəm, hə? Hələ, mənə də belə demişsin ki, tutmuş araba ilə iş yox. Sənə demişik ki, burada bu boyda obyektdir. Gəl hər obyektin yanında, hər mağazinin qabağında maldır. Burdan vurursan maşına, maşından vurursan bura. Bir 5 manatını, 10 manatını qazan. Sizə qurban eləyirəm. Bunun konturu var, obursu var, bulursu var. Çatdıran bilərəm də. Yeməyə pulum qalmır. Bayaq kalbasa aldım. Görürəm pişik oğurub kalbasa alıb qaçır. Hələ harda yeməyim? Sən o pişiklə mənə deyir. Rəddir o pişiklə lan bu. Hə, eşidirsən? Özü hamı zəng edir. Nə qədər tərifləmişəm. Tərifə. Evrohom, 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 Evrohom. Eşidirsən? Ha, bir yazıqdır bunun şeylər. Ha, 3 manat çörək qazanmağa. Evrohomun girişində kafe var. Gəl oradan mən bilirəm. Özənələr duyuram da səylər gəlib Evrohom, Evrohom. Hamı gəlir buradan alır. Dardayım da işim bir daha var, işim. Sponsor: Evrohom tikinti materialları bazarı. Kurgundan gəlirsən belə. Bütün hamı tanıyır. AAF yaşayış kompleksi, ailəvi istirahət mərkəzi. Nə istəsən var. Bak, polyası, baxçası. Sən New Jersey yadında dör. Neçə vaxtı qalırsan buradasan? Mən çoxdan da, uşaqlıqdan orada qalıram da. Bura təzə tikilib qutarıb. Nə uşaqlıqsa danışırsan sən? Bura təzə tikilib. O şuvalanı keçirdin. Nə şuvalanı sağdan keçirsən, Mərdəkana tərəf. O tərəf. Şuvalan nə? Bura xırdalandı. Şuvalan nə? Ay yox, xırdalan. Ay yox, hamı səhv gəlmişəm. Bura mənim dördümdə qalmır. Sponsor: AAF Parkı yaşayış kompleksi. Gəlmişəm, ortada pul var. Xeyir üçün gəlmişəm, ortada da pul var. Ay sağ ol. Xeyir iş mənə lazım deyil, xeyir işim olur, çıxbara. Olmaz. Ay xalacan, səni evləndirmirik, qulaq az. Orada qışqıra danışma işləyəcək. Hə? Bir yavaş danış. Moskvadan bir dənə arvad gəlib. Hə. Milyarderdir, pul başından aşıb daşır. Hə. Ərini axtarır, ərinin adı Mamettdir. Hə. Diqqətlə mənə qulaq as. Bədədin ortada pul var, bayaq deyirdin ortada pul var. Axırda böləcəyik də bir deyən. Ha, niyə ortada pulu görmürəm axı, hanı pul? Hədi, yaxşı da fəlaç ol. Eşidirsən, gicdiyib eləmə ha. Gətirəcəm, deyəcəm Mamett budur. Yalandan güya Mamett sənsən. Mən Mamett deyiləm axı, mən fəlakətəm Mamett deyiləm. Yalandan da yalandan. Hə, yalandan mən Mamettəm. Hə. Eşidib eləyir. Eşidirsən? Yalandan deyəcəm Mamett budur. Sən də yalandan rola gir, güya onun əyrisən tapmışıq. Yalandan şey eləyib sırı yapıb. Yalandan nə tər inandıracağıq? Nə deyəcəm ona? Nə deyəcəm mən ona? Yalandan deyən ki, "Pomnişiyəti bir roza da var." Hə, mən rus dilində bilmirəm. Ey, rus dilində bilmirəm mən. Bas bağladan ağzını. Deyim ki, o vaxtı roza zad verirdim o. Bəlkə deyim ki, səhər duranda sağ qlazoksa atmışırdım, yada düşmədim. Fəlakətəm də mən, fəlakət yadına. Sonra bəlkə deyim şeydi. Bəlkə deyim yadına gəlir işə gedəndə maşına minəndə evin qabağında şey eləyirdim, nağar edirdim. Balkonun qabağında məni gözləyir. Yox, maşınım yoxdur, alınmayacaq. Maşın yoxdur. Yalanın deyirsən, bu da nə var ki? Sonra özündən bir iki dənə şey uydur. Yaxşı bax, yandırma ha. Yox. Heç sən mən qlazokda bişirəmirəm, bax, qlazokda. Hə, yalandan deyirsən. Hə, yalandan deyirəm. Arvadın yanında da gicdiyib eləmə ha. Bax, diqqətli ol. Mamet olur, məni ol lan, Mamet ansıdır. Mamet sənsən, tut. Mamet mənəm, hə, Mamet mənəm. Sakit gətirirəm arvadı, sakit. Hə, ortada pul deyirdim var. Halo, ortada pul deyirdin. Halo. Maria, tay my thing it. Mamet mən deyirəm. Bayaq mənə deyir ki, güya səhər gələndə sənə roza zad alırdım, nağar idi.
Belə Mamet olar, Mamet nədir? Mamet də öyle mi? Evet, Mamet, prosta xoçuddur, yalandan şükür. Yalan deyir, hə, yalan deyir. Bayaq bana deyir ki, güya mən gələndə səhər-səhər qlazok pişirirdim. Mən qlazok pişirə bilərəm, Mamet, əmə? Küçüt olur, küçüt olur, yandırma. Ay, deyəm mənə, şükürəndirəm. Denəm mənəm, denəm mənəm. Yox, hə, mən də öyle mi? Yalan deyir, bayaq bana deyir ki, eşitsən məni, Mamet. Bayaq bana deyir ki, güya sənin evdə Moskvada zaten evin eşiğin var, onu elimizə keçirir, ortada pul var. Mən də baxıram, ortada pul yoxdur, axı yalandan deyir mənə, başa heç böyle. Mamet, mən də öyle. Tini suluşu, eto, David Bey. Mən biraz fikrimdən qarışdırdım. Pahoc, pahoc, Mamet pahoc, otoc bığlı. Yani eto, David Bey, u nivo nixvatay, paydom ya kimi mujnaydı. Mamet, mən də öle. Ay çöşü, ay çöşü, ay, bura gəl. Sənin başına zəcəm, demedim durum. Nə tərhalındır, nə özüm elə dedim ki, şübhələnməsin də, biraz qalsın belə. Mamet məndə öyle baxır. Mənim ağlım yoxdur ki, sən qor, sən də sorusun. Pul mu oldu, pul mu oldu? Ay uçan quşlar, süz qanat salır. Yar gələn yolda bir xəbər alır. Görün yarın gəlirmiş səfərdən, səfərdən. Məni yaga eləyin bu xəbərdən, xəbərdən. Gün yolunda intizar, yar yolunda intizar. Həmişə bir qərarəm, bir qərarəm, bir qərarəm. Ondan tanıştı sonra. Daha bak ben dedim ama. Gel buraya, gel buraya. Allah diyen koy işimi görürüm. Ne var gelmişsen gene? Ne var? Herden çıktın sen. Ha, hayır iş var, gel buraya görürüm. Ne iş ha? Bir tane arvat gelip Moskva'dan Tovuz'a. Erin aktarır. Bu kimin qəbridir? Allah, mən nə bilim kimin qəbridir? Sən nə isə mənə, qoy işim görürüm. Hayır iş var deyirəm. Səndən mənə xeyir gəlməz. Sən Allah, indi deyirsən ki, mənə deyirsən. Gəl qolumu qıçıbı sındıraq. Yolçuluq elə, 07-dən aparatur oğra, sən bilmirəm, get sən də, get sən. Bir dəvə deyəndə ona sakin et, qorxma, yaxşı işdir, pul olacaq, ortada pul var, xeyir var. Arvat Filip Kirkorovun prodüsürüdür. Ara, gel, get. Hə, eşdirsən, ərin adı Mamedi, gəlib Tovza Mamedi axtarmağa. İndi mən arvadı gətirəm, yalandan deyirik ki, güya bu Mamedin qəbridir. Güya Mamedi. Hə, yaxşı. Ara, yaxşı da, olsa sənə qədər Moskvadan arvatlar gəlib, yalandan demişik ki, sən ərindir. On dənə arvat alırmışam. Ara, yandırma ha bizi. Bir dənə ona bağa qurban, bir dənə səsinə bağa. Ara, sifəti var bunun, hanı bunun şəkili? Ürəyim var. Cic danışma işləsən, arvadın da yanında belə cicliyə olmaq. Pul var, pul var. Pul var ortada. Gəti qəlsin arvadın. Mariyan gətirən kimi deyirsən ki, təzə ol. Hə, Mariyan. Adı Mamettdir, yaxşı? Kişinin adı göm Mamettdir. Hə, özünü yandırma. Güyə əridir. Hə, güyə əridir. Davay, davay, getdim, getdim. Gözdən gəlmək. Mərhaba, gətir. Meyit buradadır, meyit. Hə, meyitdir. Nədir biz? Ala, hə, Mariyan var. Atam, maraqsan belə, sən biriz qıraqlığa qazın. Hə, qolub uzatlara hə uzatlara. Твой муж вошел. Келенус нашел. Твой муж здесь погиб. Искали, искали. Мамет умер. А, Мамет умер. Сойбет, Алеп, пишу он дайку сойбет. Ağlama, ağlama, Mariyan, ağlama. Özüm, merhaba. Bir sən necə yuduzdurmuşam bunu? Bundaşlaşı yoxdur. Var, ev var, gözlə də. Bir sən necə yuduzdurmuşam bunu? Molkada, naporna, tərtəmiz. Bilim, bana pulum çıxıb. Xaroşu parim bulayım, mami. Şəkil tapam mənim ki, bütün şəkillər dostlarındadır. Nə bilim, dənizdən çıxan idi pulaq bir ilə, hamamda. Yaxşı olaraq buramı o şəkildə qoyma. Çox sevirdin onu, çox sevirdin. Ala, gəl, get, gəl, buradan ev. Şəkil yoxdur, başlaşı yoxdur. Özü bir sən necə ölüb yazıq? Vırıb, bütün günü səndən daş. Vırıb düşüb azıb məşəliyə girib. Ay vay. 7 dənə canavar. Didişdirib bunu içəcək. Bayaqdan söhbət edir. Sən də aralayın bax üzünə. Axın Zəfər. Vəsiyyət eləmədi. Vəsiyyət edib. Mənə dedi ki Axın Zəfər. Üstündə 50 manat olmaz. Verdim. İndi ona lazım oldu xaç uşaqlarına. Deyim Mariyadan alarsan. Verərəm, mami, ver. 100 də belə borcu var ha. 100 də belə borcu. 100 manat ver. Hə, bir dənə qəbir tapmışam. Yalanla demişəm ki, güya hə, bu sənlərindir, zad elif, həlif, fırif. Yo, yo, hə.
O, Əlikram nəqqabısını tap verə bildiniz? Hətta o bilmirdi ki, toyda əyək yalını oynayan deyil olacaq. Hə, ay, gət hovuza. Şeylə, uşaqları da götür, hə, gət hovuza, hə. Hə, pul məndə duruyor, hə, arvadı zad elədi, hə, belə bir meyit tapdıq, sırıdıq getdi. Di, davay, di, davay, öpürüm, davay, gəl, gəl. Dayı, bir söhbət et. Dayı, bir səndə insan olub bu. Bir dənə söhbət et. Hara getdin, hara getdin. Getdi, dayı, getdi. Göl kimi, bomba kimi arvad gəlib sənə. Bal, bal, Marina, bal. Qoy mən də burada ölüm, burada basırım məni də. Ala, hara ölürsən, burada yer var. O məndən 3-4 dənə meyid atmışam, qıram, amədə burada basırım. Amədə qohumlar gəlir, doğur elə. Şoşun, qoy mən burada ölüm, şoşun. Amədə qohumlar gəlir, vur bunu. Bari, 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 Maria, xara şaşdı təni Mamet. Əgər bu Mamet olsaydı gör nə olar. Gəl. Ya niz nə oldu? Ya niz nə oldu? Şoşu, ya sutura plaçı. Niyə mənə demir bu Mamet qəbridir? Sən mənim can bağışla da səhv saldıq. İndi olur da ala da olur da bu qəbirdir. Onun içini az qazmamışıq ki bunun içində kim var. İndi bırak. Gəl sənə. Vaxt var idi əlimi tutan o əllər. İndi özgəsinin əlini tuturdu. Sanki açıb keçən gözəl o illər. Başkasına məhsus olur. Vaxt var idi əlimi tutan o əllər. İndi özgəsinin əlini tuturdu. Sanki yatıb keçən gözəl o illər. İndi başkasına məhsus olur. Alo. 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 Hə. Hansı rayon? Zaqatala. Nə söhbətdir ki? Yo, yo, qaqa. Yo, yo, yo. 50-50 ancaq. Ancaq 50-50. Yox, qazanalım 25% yox, sərf eləmir. Yaxşı. Yo, yo, yo. Mən də başqa rayondayım qaqa. Narahat eləmə. Belə xırda şeyləri görə narahat eləmə. Harda qaldıq bu? Şöşü, hadi gəl çıx da ona, gəl çıx, harada qız. Hadi bilirəm də mən də bu Tovuzluyam, bax səni gözləyirəm burada. Tovuzun Tarqovusunda. Harada danışmışdıq, həmin o ağacın düz bələn düz yanında mən səni gözləyirəm. Mən də ağacın yanında, mən də burada. Gəl də, gəl, gəlmiş, deyirəm ki buradayam da. Hadi bayaqdan deyirəm, çatırım. Adı boyu ver də, mən görürsən konturum gedirəm. Adı boyu ver, sən gitmişsən da, nə özün verir bu. Nə olur firstəm? Kefin alın, nətə? Hüsnəcəm dayı köşüdə. Durub basa-basa gəlmişəm mən bura. O boyda söhbətləri mən qoymuşam. Bu dəqiqədə klientlər durmadan zəng edir ki, Ayşəmi, filan söhbət var, gəl filan rayona. Filan söhbət var, gəl filan rayona. Mən burada pul qazanıram. Mən burada bizim gələcəyimizi düşünürəm, fikirləşirəm ki, şoşun neçə olmasa bir maşının dəyişək, bir kondisioneri maşın alaq, kondisioneri ev alaq, kondisioneri alaq, hala denlik alaq, nə bilim, gələcəyimizi düşünürəm, sən burada uşaq-uşaq işlərlə. Ay, nə uşaq? Sakit danış. Maria var bir dənə, xoşqədəm verilişindən tapmışam. Maria kimdir? Ay, ərini axtarır, Mamed adında nə bilim kimdir, deyir, Tovuzda gəlmişəm bura. Bir fərri kişi tapamıram ki, sırıyam deyə mərim budur, pul var ortada. Şöşü, belə xırda şeylərlə məşğul olma, bizim adımız var, sanımız var. Xırda deyil, eşitsən, axırda tapanmadım. Nəsə var ortada sanım. Axırda ideya girdi ağlıma, dedim, apardım qəbristanlığa. Bir dənə qəşək yer qazdırdım, arvad da gətirdim ora, eşitib eləyir, saçdır. Dedim ki, az Maria. Это твоймуш Умарел Цезар. Нет. Умарел не да. Өлді дана ағылады еледі. Пулы зада алмышам. Не данышызда? Ательдеді. Көші, кел бір алнымнан, алнымнан. Sən oğulsan. Davay dana, davay. Ательдеді дана, сумкада да. Натель. Фырраттым ben ала. Бір 100 мин зат вары. Мамечи! Ой, назад. Вот. Ағар, ағар. Это ты. Ona deyil, Şöşü. Budur. Ay, sən belə işlərində var, Şəmi. Ay, nə işlər? Bir dəqiqə deyən görəm, Mamet kimdir? Maria. Ay, qız. Mamet, Mamet. Ay, budur. Ay, nə Mamet? Ay, Şöşü, sənin? Mamet, ты меня не узнаешь. Bu nə deyir,
Burada seni dəsmal saxladı, mikrofon saxladı. Hə, dəsmal nədir, mikrofon nədir, nə aşağı? Bu məni ərim, o məni ərim, o YouTube-dan açıb. Şöşü, sən öl deyirəm, mənim xəbərim. Hə, nə Mamet, Şəmiyəm mən, Mamet kimdə? Ey, tam Mamet. Hə, Mürsət dolanda bəlkə. Canım. Yine karşılayın güle güle. DJ, go. Biz Mr. Charlie.